Vətən müharibəsi zamanı digər cəphəyanı bölgələr kimi Ağdam rayonunda da Ermənistan silahlı qüvvələrinin artilleriya atəşi nəticəsində mülki əhaliyə, evlərə, dövlət əmlakına, infrastruktur obyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi işi həyata keçirilib. Ağdam sakinlərinin sözlərinə görə artıq dövlət komissiyasının işçiləri əksər evlərə baş çəkərək dəymiş ziyanı qiymətləndirib. 10 ildir, 11 ildir mən burada yaşayırdım. Bu yeni Vətən müharibəsinin Ermənlərin bizə təcavüzü nəticəsində Mənə evimə tof düşdü. Evim alışdı. Olan olmaz. Hər bir əşyalarımız məhv oldu, yandı. Sağ olsun yenə də prezidentimizi, prezidentimizin müraciəti nəticəsində, səy nəticəsində kəmçiyələr gəldi. Bütün əşyalarımızı qiymətləndirdilər. Hər bir şeyi öz qaydasında yazdılar, qiymətini qoydular. Az müddətində Mərhəbərəm prezidentimizin göstərişi ilə evimiz bərpa olunacaq, evimizi qaytarıb bizə verəcəklər. Komissiyalar yerdə olarkən bütün e, yerli sakinlərlə, ziyanlıq dəymiş adamlarla e, fərdi qaydada tək-tək görüşmüş, onların problemləri ilə maraqlanmış, hansı ziyanlıqların harda nə baş verdiyini öz gözlərlə görərək əhalinin arzusu istəyi formasında onları qeydiyyata alıb e, hesablanmışdılar. Bu gün e, mən deyərdim ki, e, nəinki bizim rayonda, hətta Azərbaycanda, Azərbaycanın başqa rayonlarında da bu barədə elə biliklər görüldükün e, baxışlar e, dəmir yanğının hesablanması ilə 180 səviyyədə getdik. Heç kəsin bununla bir nə etirazı, nə, nə də narazılığı yoxdur. Hal-hazırda gördüyünüz ev mənim bacı evidir və qonşuluqda olan evlərin dağılmasının şahidiyik. Sağ olsun cənab prezidentimiz. Komissiya yaradıb rayon icra hakiməti ilə birlikdə, hüquq mühafizə orqanları ilə birlikdə gəlib evlərə baxış keçirdiblər. İnşallah lazımı nəticəni görərik, yəni bərpa işləri ilə əlaqədar. Sağ olsun minnətdarıq prezidentimizə dövlətimizə Allah bizim bayrağımız uca eləsin, mənfur düşmənlərə də lənət olsun. Qeyd edək ki, Ağdam rayonunun 32 yaşayış məntəqəsində ziyan dəymiş 1260 obyektə, o cümlədən 1167 fərdi evə, 25 qeyri yaşayış sahəsinə, 50 sahibkarlıq subyektinə, 17 sosial, 1 inzibati obyektə baxış keçirilib. Baxış keçirilən fərdi yaşayış evlərinin 22-si tam dağılib, 1145-inə ziyan dəyib. Keir yaşayış sahələrindən üçü sahibkarluq subyektindən isə ikisi tamamilə dağılib. Bundan başqa Erməni hərbçilərinin artilleriya atəşi nəticəsində nəqliyyat vasitələrinə, iri buynuzlu, xırda buynuzlu malqarayə və ev təsərrüfatlarına da ziyan dəyib. Mənim də evimə düşmüşdür cinayət. Erməni faşistləri dağıtmadıkları yer qalmayıbdı. Nümayəndə gəlibdi, yazıblar nə qədər dağıntı var, hamısını hesablıyıblar. Erməni işğalçıları tərəfindən gedən böyük lərdə mənim də evimə mermi düşüb, evimin dam örtüyü dağılıb, evim əşyaları qırılıb, qaralub, müharibədən sonra nümayəndələr gəlib, dəymişdi yana qiymətləndiriblər. Qeyd edək ki, sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakinə, infrastruktur obyektlərinə və sahibkarlıq subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbirlər haqqında prezidentin sərəncamına əsasən dövlət komissiyası yaradılıb. 11 rayonda ziyanın müəyyənləşdirilməsi ilə bağlı işçi qruplarına tapşırıqlar verilib. Dövlət başçısının imzaladığı digər sərəncamla təcavüz nəticəsində dağıdılmış və ya qəzalı vəziyyətə düşmüş yaşayış evləri üzrə məişət əşyalarına dəymiş ziyanla bağlı hər bir ailəyə 6000 manat, şəxsi əşyalara dəymiş ziyanla bağlı hər bir ailə üzvünə 1500 manat və digər ziyan dəymiş yaşayış evləri üzrə hər bir ailəyə 1000 manat məbləğində maddi yardımın ayrılması qərarı alınıb.